Bismillahir-Rahmanir-Rahim. Allahın salamı olsun əziz peyğəmbərə və onun pak əhl-əbeytinə. Dəyərlı, əziz Gürcüstanda yaşayan Məsləm imanlı əzizlərimiz. Allah bu ayın içində hamıya ən ali dərəcədə bəhrələnmə nəsib etsin inşallah. Bu ayın içində Allahın yaxşı bəndələri üçün hansı xeyirlər varsa bütün imanlı insanların hallarına Allah aid eləs. Hoşbəxt günlər deyək. Rəbbimiz bizi ilahi ziyafətə dəvət eləyib. Şirin bir çağırışla. Ya ayyuhal lazina amanu çağırışla. Ey mənim iman gətirmiş bəndələr Ey mənim əziz imanlılarım. Allah bu mübarək çağırışı ilə sizlərin hər birinizi tək-tək ilahi ziyafətə dəvət eləyir. Gəlin. Gəlin və bu ziyafətdə böyük fürsətlər var, böyük imkanlar var. La'allakum tettekum. Ola bilsin ki, bu ziyafətdən Təqvalı halda çıxa biləsiniz. Təqvalı halda çıxmaq nə deməydi? Təqvalı halda çıxmaq o deməydi ki, ola bilsin ki, bu bir ayın içində sizlərdə bir mənəvi immunitet formalaşsın. Sizlər il boyu ərzində, ömrünüzün sonuna qədər Allah bəyənən edisiz və Allahın razı olmadığından uzaq durursunuz. Təqvalı olmaq bu deməkdir ki, ilahi rəngi boyanasınız. Təqvalı olmaq bu deməkdir ki, içinizdə Allahın eşqin bərəkətinə, ilahi xofun bərəkətinə, ümid, rəca və xofun bərəkətinə bir davamlı mənəvi həl əmələ gəlsin ki o sizləri daimən qəflətdən ayılmış xalda saxlasın daimən təvəccüv və diqqətli vəziyyətdə olmağa gətirib çıxartsın və bunun bərəkətinə Allahın razılığına doğru irəliləməni və Allahın bəyənmədiyindən uzaq olmanı nəsib eləsin böyük ariflər böyük alimlər Böyük insan şunastar. Əziz dövrümüzün böyük alimə qanlı mərciəyeti. Vilayət mənsəbinin bu dövründən Ramazan ayı ilə bağlı xüsusi tövsiyələri var. Məndə onları inşallah diqqətinizə möhtəsər halda sıralama ilə çatdırmaq istəyirəm. Əvvəl özümün, sonra siz əzizlərin yadına salmaq istəyirəm ki, biz bu ayın içində bəhrə aparmır çıxaq inşallah. Bir budı ki bizlər görək bu ayın içində inşallah fürsətimiz var öz günahlarımızdan öz yanlışlarımızdan tövbə eləyək. Bu ay tövbə ayıdır. Vay fürsətdi ki tövbəkar olaq. Bu ay fürsətdi ki peşman olaq, Allaha tərəf qayıdaq. Vay fürsətdi ki qərarlı olaq əzmli olaq, Allah deyən kimi olaq, bir daha mənfiliyyə tərəf getməməyə qərar verək, tövbəkar olaq. Allahın qonağı yox. Qonaq gələndə də bütün ümksülər qırağa qoyulur. Yetər ki, qonaq hazır olsun, ev yəsinsin ki, mənim də o günahlarım, o çatışmamazlıqlarım, o xətalarım var idi. Ev yəsi fürsət axtarır bağışlamağa və hane gəzər bağışlamağa. Allahım, sən bizi bağışla. Üzr istəyirik. Əffet bizi. Hətta bu neçə gün ki ay başlanıb, xətalarımızlar, xətalarımız var, səhflərimiz var, var, əffet bizi. Deməli mühüm mövzulardan biri tövbə ruhiyyəti. İkinci mühüm mövzu budur ki, bizlər iliyə bilərik bu ayda böyük irafa, məsləhət görürük. Günahdan uzaq olmağı məşq eləyək. Necə biz bir günə gedib günah eləməmişik. Yavaş-yavaş, addım-addım, mərhələ-mərhələ o cür də gəlin məşq eləyək uzaq durmağı. Əvvəl çətin olacaq. Əvvəl ağır olacaq. Əvvəl diskomfort yaradacaq. Amma bacarandan sonra günbəgün gün irəli getdikcə bizdə o təqva ruhiyyəsi əmələ gələcək. İnşallah Allahdan istəyirik bunu bizə nəsibələsin ki, inşallah günahdan uzaq durmanı, bəyənilməyən işlərdən uzaq durmanı məşq edək. Üçüncü budur ki, biz yaxşı oruc tutaq. Əziz ariflərimiz, əziz alimlərimiz, dəyərli ali məqamlı mürəbbiyyət və vilayət mənsibinin tövsiyələrindədi ki, Məniy yaxşı oruc tutaq. Bütün əzalarımızla oruc tutaq. Dilimizin orucunu tutaq, gözümüzün orucunu tutaq, bütün varlığımızın orucunu tutaq. Bütün şuurumuzun orucunu tutaq, qəlbimizin orucunu tutaq. Orcumuz yalnız fizioloji, fiziki mərhələdə qalmasın. Yalnız yeməmək və içməmək həddində qalmasın. Daha yüksək səviyyədə, daha yuxarı leveldə yüksək bir mərhələlərə gedə-gedə orucumuzu tutaq. Allah bəyənən budur ki, orucun mərhələlərini, siniflərini insan etap-etap keçə, gələ fiziki fizioloji orucdan, keçə növbəti mərhələyə, bədənin əzalarının reseptorlarının orucunduda, növbəti mərhələyə daxil ola, insan fikirlərinin, düşüncələrinin, qəlbinin orucunduda. Allah bizə belə bir kamil oruc tutmağı Nəsib vələsin inşallah. Qəlbə naməhrəm buraxmayan bir oruc tutmaq nəsib vələsin. Qalbimiz oruc tutsun. Qalbimiz Allahın nuru ilə nəfəs alsın. Əgər bu olsa, biz bu aydan ən ali şəkildə çıxmış olaruq. Təqvalı olmaq, yəni bu istiqamətdə hərəkət eləmək. Növbəti fürsət tövsiyə eləyirlər, səhərlərdən istifadə eləyin. Allah səhərə bərəkət verib. Gün çıxana qədər süp namazından sonra bərəkət verib. Cəmi ruziləri, cəmi rizqləri o vaxt nazil edir. Şuur, intellekt ruzusunu da o vaxt nazil edir. Əxlaq ruzusunu da o vaxt nazil edir. Maddi ruzi ilə yanaşı, qida ruzusu ilə yanaşı, bütün obru ruzilərdən yanaşı, bütün insanın zəka, şuur Hər mənada varlıq olaraq ala biləcəyi Rəbbindən hər şey bünövrlü halda o zaman nazil olur. Allahım bizə orucunu doğrudur dərk edib almağı, nəsib ilə nemətini də şükrünü etməsini inayat eylə. Bu ay tövsiyə olunur, Quran oxuyaq, oxuyaq, mənasına diqqət eləyək, təfsirinə baxaq, tədəbbür eləyək, fikirləşək, Allah kitabıyla ünsiyyətimizi bərpa eləyək. Əgər Allah kitabıyla ünsiyyətimiz olmasa, bizlər məhf olaruq, bədbaxt olaruq. Kim Allah kitabıyla ünsiyyət saxlasa, qalxanda mütləqdir ki, bir şey qazanıb, bir şey də əldən verib. Qazandığı fəzilətlərdir, itirdiyi mənfi xüsusiyyətlərdir. Allah bizə bucür qazanmağı və bucür itirməni nəsib eləsin inşallah. Növbəti nöqtə ki, məsləhət olan mövzulardan biridir. Bu ayda səy eləyək, bütün əxlaqi xəstəliklərin müalicəsi ilə məşğul olaq. Bu ay mənəvi müalicənin əslində ən münbit fürsətidir. Necə bir adam gedə sanatoriyaya 21 gün müddətinə və ya 1 ay müddətinə müalicə alır, bu ayda da fürsət var. Biz bütün mənəvi xəstəliklərimizi müalicə edəyik mualicə eləyək, suvizanı mualicə eləyək, qeybəti mualicə eləyək, məsxərə eləməni mualicə eləyək, kiçik düşünməni mualicə eləyək, cılızlığı mualicə eləyək. Başqalarının uğursuzluğuna sevinməkləri mualicə eləyək. Mualicə eləyək. Təkəbbürü mualicə eləyək, yekəxanalığı mualicə eləyək. Allah bizə cəmi bu xəstəlikləri mualicə eləməni nəsib bəlsin inşallah. Önemli mövzulardan biri budur ki, bu ayda insan Allahla münasibətini bərpa eləyə. Dua vasitəsi ilə, müraciətlar vasitəsi ilə. Fırsətdir biz Rəbbimizlə danışmağımızı bərpa eləyək. Danışaq Rəbbimizlə. Qoş olsun o kəsə ki, bu ayda Rəbbi ilə danışmağı bacara. Allah, bizi səninlə danışmağı lütf ilə gəlin. Növbəti bir mövzu ki, 8-ci mövzudu təfsir olunur. Maksimal dərəcədə bu ayın içində olan qədri gecələrindən və onun içindəki imkanlardan istifadə elə. Əvvəldən proqramımız olsun. Zikirlər, təvəssüllər, ibadətlər, bütün o əməllər, əsas da düşünmək. Düşünmək biz kimiyik, nəyik, hardan gəlmişük, harda yox, hara gedəcəyik, başımıza nə çare qılaq? Yol xəritəmiz növbəti ilin Bu gecələrdə müəyyən olunur. Allah bizə qədir gecələrində böyük bir mənəvi bərəkətli yol qət eləməni nəsib etsin inşallah. 9-cu məsələ budur ki, insanlar arası münasibətlərdə abhavanı mulayimləşdirək. Bu ayın imkanlarından da biri budur. İnsanlar arası münasibət evinin içində Qonşular arası, insanlar arası münasibətlər tältif olunmalı. Yəni yumşalmalı, yəni mülayimləşməli. Allah bəyənən halı qələbə çatmalı. Bu da bir önəmli nöqtə. Yökün nöqtə biz bu ayda Allah bəyənən şəkildə, möminə yaraşan şəkildə əl tutmağı, paylaşmağı öyrənməli. Allah bizə lütf iləsin bu ayın içində bütün bu bəraketlərdən bəhrələnək. Allahdan bolbol təvfiqatlar istəyirik. Sizlər üçün də dua eləyin, biz həqir bəndəy üçün də dua eləyin. Allah nəsib eləsin inşallah bu mövcud bəla musibətdən bəşəriyyət layiqincə inşallah uzaq halda çıxsın. Allah qoysa inşallah, inşallah, inşallah məscidlərimiz açılsın, hüseyniyələr açılsın ziyaretgəhlər açılsın. İnşallah Allahu lütfüylə, inayətiylə bu imtahandan bəşəriyət başı uca çıxsın inşallah. Biz bu dövrdə təhdidləri fürsətlərə çevirməyə çalışaq. Fərdə, ailə şəklində, toplum halında, ümmət halında Allah İslam ümmətinə bərəkət versin. Bəşəriyəti bu dövrdə ali bir düşüncə və inancca olan islama qəlməsini sürətləndirsin, əziz zamanə sahibi əcəl fərəcahumun da zuhurunu təcilləsin, inşallah. Cəmi müştəhidlərimizə xüsusən də vilayət mənsəbinin ömrünü uzun və bərəkətli qərar versin, bizi ayılmışlardan, qəflətdən oyananlardan qərar versin. İltiması duamız var.